Öz değerli müşterilerimiz yeni gelen mallarımızdı. İki kalın yeni kapşonkalar gelip 6 manatdır. Her birinden elde edebilirsiniz. Rengler müxtəlifdir, çeşitler müxtəlifdir. Baxın, belə bir şeyler de gelip kızlar için çok güzel bir şeyler de 6 manatdan elde edebilirsiniz. Sedere Ticaret Mərkəzində 5-ci sıra, 2-ci korpus, mağaza 20. Çeşitler fərqli-fərqlidir. Rengler müxtəlifdir. Hamısından elde edebilirsiniz. Bütün bölgelerine de Naxçıvana kimi paradisi çatdırmamız var. Yığıb göndermə imkanımız da var. Toptan isteyenler buyurub nə vaxt istəsə gəlib əldə edə bilər hamısını. Rəngləri çoxdur, çeşitləri də çoxdur. Toptan isteyenler de 057-71-93-55 əlaqə nömrəni əlaqə saxlayıb mağazanıza yaxınlaşa bilərsiniz. Nə vaxt istəyirsiniz? Çox qəşəngdir yerlər bu araba. Bütün bölgələrə fərqi yoxdur. Naxçıvana kimi hər yerindən də işləyirik. Qrupda da hər şeyi paylaşırıq. Instagramda, YouTube'da da hər şeyi paylaşırıq. Səhifəmizdə Instagramda, YouTube'da hər yerdə bütün malları çazın yazırsınız. Bax çıxır, izləyə bilərsiniz. Topdan satış mağazada anbardır. Hər şeydə əldə eləmək mümkündür. Bu da yeni gələn mallarımızdır. Çeşitləri bir-bir göstərirəm ki, hamısına baxa bilərsiniz. Xırdalanda da, Lekbatanda da, Sedere Ticaret Mərkəzində də hansı mağazana yaxınlaşmaq istəyirsinizsə, əlaqə nömrəmizdən əlaqə saxlayın. 050-771-93-55 əlaqə nömrəmizdir. Səhifənin girişində də əlaqə nömrəmiz var. İzləyə bilərsiniz. YouTube-da da abunə olun ki, Instagram-da da, TikTok-da da abunə olun ki, gələn malların hamısını görəsiniz. Belə böyük azmirlər də, boş modellər də yeni gəlib. Topdan alanlara əlbəttə ki, indirimləri var. Hamısının 6 manatdır yeni gələn mallar. Paçka və razmirləri iləndir, seriya iləndir hamısı. Çeşitlərdə fərqli-fərqlidir. Hər bir çeşit var. Belə bir şeylərimiz də yeni gəlib. Baxın, vitrovkalar çox gözəl və kapşonkalıdır. Bunları da 6 manatdan əldə edə bilərsiniz. Cibləri falan su keçirtməzdir. Rəngləri də var. Müxtəlif rənglərindən də əldə edə bilərsiniz. Baxın, belə bir şeylərdir. Əlaqə nömrənizlə əlaqə saxlayın. Qrupda da hər şeyi paylaşırıq, izləyə bilərsiniz. Bütün bölgələrə, Naxçıvana kimi, hara desəz də çatdırılmamız var. Topdan satış qiyməti anbardır. Satmağa alanlara, topdan alanlara əlbəttə ki, indirimlər də var. O rəngini də ver açım. Rəngləri müxtəlifdir, baxın. Çeşidləri fərqli-fərqlidir. Keçməzlər. Aça bilmirəm bunu. Mənə bir dənə təşkil edəsin. Çox sağ ol. Baxın, belə bir şeylədir. Rəngləri yenə deyirəm, fərqli-fərqlidir. Hər çeşidi var. Əldə eləyə bilərsiniz. Paçka ilə də və seriya ilə də.